Ey gül, xəbər aldıqca səni qəmli küləklərdən, bir ah nəva yüksələr əflakə ürəklərdən. İnsanlığı dərk eyləyən insan əsl insandır. İnsan da var insan demək olmaz ona şeytandır. Can qatili qan təşnəsidir, nəfsi qudurğandır. Heç fərq eləmir yırtıcı xislətli köpəklərdən. Heç fərq eləmir yırtıcı xislətli köpəklərdən. Ey gül, səni aldıqca xəbər qəmli küləklərdən, bir ah nəva yüksələr əflakə ürəklərdən. Allah bizi hifz eylə o kəsdən ki münafiqdir, şeytana itaətdədir, fisq əhlidir, fasiqdir. Kim nəfsinə quldursa cəmadata müvafiqdir, kim nəfsinə hakimdirsə üstündür mələklərdən, kim nəfsinə kimdirsə üstündür mələklərdən. Ahəngi nəva qərq edib ahənginə dünyanı, ya Rəbb qara zülmət bürüyüb rənginə dünyanı, zülm atəşi sərtasər alıb cənginə dünyanı, sanki o dələnməkdədir hər yana fələklərdən, sanki o dələnməkdədir hər yana fələklərdən. Gün parlasa rəsm üzrə kəvakib çəkilər bir-bir, ömrün sarayından günə bir daş sökülər bir-bir, tədric ilə günlər də ömürdən tökülər bir-bir, eyni ilə ləçəklər tökülən növdə çiçəklərdən, eyni ilə ləçəklər tökülən növdə çiçəklərdən. Ey şahı sənin hökmü rəvanın yoxu var eylər, eşq əhli sənin ismüvi dillərdə şuar eylər, fərmanına rağmen fələyin çərxi mədar eylər, ya Rəbb bizi sən saxla uğursuz gələcəklərdən.